Salam. Mən Nəbiyevə Gülnar, 22 yaşım var. Seçin Universitetinin 5-ci kurs tələbəsiyəm və gələcək onkoloq mamoloqam. Uzun illərdir ki, mən yüksək dərəcəli miyopiyadan, yəni zəif görmədən əziyyət çəkirdim. Və eksimer lazer əməliyyatını eləməyi istədim və çox həkimləri araşdırdıqdan sonra Gülşən xanımda seçimimi dayandırdım və seçimimdən çox razıyam. Mənə əməliyyat etdikdən sonra mənim görməm 100%-dir və hamınıza Gülşən xanımı tövsiyə edirəm gələcək bir həkim kimi. Çünki Gülşən xanım böyük profesionaldır və bütün pasiyentlərinə qayğı ilə yanaşır. Gülşən xanım super həkimdir və sizə onu tövsiyə edirəm.